Cəfər Cabbarlı və Zivər bəy Əhmədbəyov küçələrinin kəsişməsində yerləşən Azad Qadın heykəlinin ətrafı bir müddətdir ki, hasara alınıb. Sosial şəbəkələrdə də mövzu ilə bağlı bəzi müzakirələr gedir, hətta heykəlin söküləcəyi ilə bağlı fikirlər də səsləndirilir. Heykəl həqiqətən də söküləcəkmi? Heykəlin ətrafı nəyə görə hasara alınıb? Bax, bu suallara cavab axtarmağa çalışdıq. Məsələni araşdırmaq üçün Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin Beynəlxalq və İctimaiyyətlə Əlaqələr sektorunun müdiri Nuridə Allahyarova ilə əlaqə saxladıq. Onun sözlərinə görə heykəlin sökülməsi ilə bağlı yayılan şayiələr əsasızdır. Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidməti tərəfindən həyata keçirilməyib və ümumiyyətlə, əgər abidə, elə azad qadın heykəli də buna daxildir, dövlət tərəfindən qorunan, daşınmaz tarix mədəniyyət abidəsidirsə və dövlət reyestrinə daxildirsə, bu zaman həmin abidə ilə bağlı o abidənin ətrafında və ya abidənin özündə hər hansı təmir, bərpa, restavrasiya, rekonstruksiya, regenerasiya, konservasiya işləri aparılacaqsa, ətrafında abadlaşdırma işləri aparılacaqsa, bununla əlaqədar olaraq mütləq qaydada dövlət xidmətinə müraciət olunmalıdır. Qeyd edeyim ki, bəzi ictimaiyyətdə belə bir fikir formalaşıb ki, həmin abidənin hasara alınması, o abidənin sökülməsi ilə nəticələnəcək. Bu, ümumiyyətlə yol verilməzdir, mümkün deyil. Belə bir xəbər dəqiqliyi heç bir halda əks etdirmir. Məlumata görə, azad qadın heykəlinin hasara alınması abadlıq işləri ilə əlaqədardır. Belə ki, ərazidə sınmış, rəngi itərək solmuş, qranit və mərmər tametlər yenisi ilə əvəz olunacaq. Yeri gəlmişkən qeyd edək ki, azad qadın heykəli 1960-cı ildə Cəfər Cabbarlının Sevil piyesindən ilhamlanaraq ucaldılmış monumental əsərdir. Fatma Zahid qızı, Ceyhun Mustafayev, APA TV.